Cənubi Koreyada bir gün ərzində koronavirusa 101 yoluxma qeydə alınıb. Bu barədə Səhiyyə Nazirliyi yanında xəstəliklərə nəzarət və profilaktika üzrə mərkəz məlumat yayıb. Mərkəz qeyd edib ki, ölkədə COVID-19-dan 159 nəfər sağalıb. Koronavirusa yoluxanların ümumi sayı 9887 nəfərə qədər artıb. 165-dən çox insan pandemiyanın qurbanı olub. Ümumdünya Səhiyyə Təşkilatı martın 11-də COVID-19-u pandemiya elan edib. Son məlumatlara görə dünyada koronavirusdan ölənlərin sayı 36000 nəfəri ötüb. COVID-19 infeksiyasına yoluxanların sayı isə 750890 nəfərdir.